sağımda solumda şəhid məzarı. Şəkillər boylanır başdaşlarından, adam yerə girir, adam utanır, şəhid olanların gənc yaşlarından. Baxışlar düyünlü, baxışlar küskün, nə qədər ucadır şəhidli yadı. Həmişə o adla qürür duyur o, atasız böyüyən şəhid övladı. Kimi vətən olur, kimi vətəndaş, harda ki vətən var, şəhidi çoxdur. Bu qoca dünyanın hər bir yerində şəhidi olmayan bir vətən yoxdur. Bu vətən yolunda candan keçdilər, çox axan qanlara şəhid oldular. Neçə ki dünya var, yaşayır onlar. Onlar ölmədilər, şəhid oldular. Onlar ölmədilər, şəhid oldular.